Bir neçə gün öncə Şirvan şəhəri ərazisində yerləşən yaşayış binalarının zirzəmisindən bir neçə şəxslərin metal boruları oğurlaması barədə sosial şəbəkələrdə video paylaşılmışdı. Bugün isə məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupunun baş inspektoru polis baş leytenantı Nizam Həmidov məlumat verib. Stat, həmin məlumatla bağlı bildirmək istəyirəm ki, Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində qeyd edilən oğurluq hadisəsini törətməkdə şübhəli bilinən şəhər sakini əvvəllər narkotiklərə görə məhkum olunmuş Xəli Paşayev saxlanılıb. Saxlanılarkən onun üzərində narkotik maddə olan heroin aşkarlanaraq götürülüb. Faktla bağlı onun barəsində cinayət işi açılıb, araşdırmalar aparılır. Görüntülərdə əks olunan yük avtomobilinin sürücüsü də şöbə əməkdaşları tərəfindən müəyyən edilərək saxlanılıb və izahat alınıb. Onunla izah edici söhbətlər aparılıb deyə mətbuat xidmətindən bildirilib.